Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin nebine Muhammed ve ala alihi ve ashabihi ecmain emme ba'd. Bu en çok soruşulan meselelerden biri de kardeşler. Xüsusən de bu ahir vaxtlar bu sualı tez-tez verirler ki, uşaqların yuxuda səksənməkləri, uşaqların qorxmağı, yuxuda danışmaqları, qışqırmaqları. Bir çox adamlar uşaqda olan psixolojik təsirlə uşaqda olan sehir göz dəymə əlamətlərini seçə bilmirlər. Və bir çox adamlar da ola bilsin vahiməyə, vəsvəsəyə düşürlər. Məsələn, uşaq yuxuda danışdı, uşaq yuxuda qışqırdı və yaxud da uşaq məsələn yuxuda durdu, getdi. Bunları göz dəyməyə, sehrə və yaxud da bəd nəzərə yozurlar. Bununla uşaqda olan psixolojik sıxıntının necə deyək, ayrıntısına vara bilmirlər. Bu məsələ belədir ki, əgər bir insan görsə ki, övladı, bu böyük adamların başına da gələ bilir, yuxusunda danışmaq, yuxusunda ağlamaq, yuxusunda gülmək və yaxud da səksənərək qışqırmaq və yaxud da durub yuxusunda getmək. Bu, hər adamın başında ola bilər, qadın, kişi, böyük, kiçik fərqi yoxdur, bu hamının başında ola bilər. Lakin bəzən, xüsusən uşaqlarda bu şey aşırı dərəcədə olur. Aşırı dərəcədə olur. Yəni, uşaq bir də görürsən ki, hər gün durur, qışqırır, səksənir. Sanki belə çox, necə deyək də, ürək partlayası bir səviyyədə. Hətta uşağı belə tutursan, uşağı ayıltmağa çalışırsan, uşaq hələ də baxırsan ki, sıxıntıdadır. Bunun, qardaşlar, bir çox səbəbləri var. Əgər bir insanın övladı, uşağında bu şeylər varsa, onun bir neçə səbəbi var, ona valideyn fikir verməlidir mütləq. Ona valideyn nə eləməlidir? Fikir verməlidir. Birincisi, adətən 2 yaşından və yaxud da 3 yaşından uşaq danışmağa və yaxud da qohum əqrabanı bir-birindən seçməyə başladısa və yaxud da qorxulu şeyləri dərk eləməyə başladısa, məsələ, itdən qorxur, məsələ, qoyundan qorxmur, məsələ, ilandan qorxur, məsələ, dovşandan qorxmur. Yəni, qorxulası şeylərdən qorxur, qorxulması şeylərdən qorxmur. Belə bir yaşda adətən uşaqlar 3 yaşından sonra və yaxud da 4 yaşından sonra bu şeyin farkında olurlar. Deməli, 3 yaşından haradasa, həddi bulğa çatana kimi 15 yaşı hududunda bu şeylər baş verərsə, bunun birinci səbəblərindən biri uşaqların multifilmlərə baxmalarıdır, cizgi filmlərinə baxmalarıdır və kinolara baxmalarıdır. Çünki uşaq ona baxdığı zaman, xüsusən də 4 yaşından, 3 yaşından 10 yaşına kimi, hətta 13 yaşına kimi o şeylərin nə qədər də olsa gerçək olduğunu düşünür. Məsələ, baxırsan, kukla çəkir, məsələ, bir multifilmdə kukla var, başı bu qədər, burnu da bu qədər. Yəni, burnu başından yekədir uşağın. Bu qədər başı var, ağzı var, məsələ, lapatka qədər, belə bu okətdə ağzı, yekə. Nə bilim, qorxulu şeylər çəkirlər, planetlər, sehirbazlıq və yaxud da küfür, şirk. Hətta cizgi filmləri var, məsələ, əstəğfirullah, uluhiyyət sistemini neynirlər, hasta bir şeyə, güya kainatı yaradır, kainatı idarə eləyir, hər şey ona təslimdir və cürbəcür. Bundan da daha pisi qardır və yaxud da həmçinin qorxulu filmlər var, bilirsiniz, vampir, nə bilim, hətta məlumdur da bu şeylər ki, qorxu filmləri var ki, qorxu filmləri var ki, qardaşlar, ondan yekə adamlar qorxur, nəyə ki, ona uşaqların baxması və yaxud da o şeylərin yalan olduğunu düşünə bilməyəsi qədər yaşda kiçik olanlar. Və deyirik ki, deməli, uşaqların yuxuda qorxmaqlarının, səksənməklərinin, qışqırmaqlarının əsas səbəblərindən biri nədir? Əsas səbəblərindən biri qorxulu cizgi filmlərə baxması və yaxud da kinolar seyr eləməsi. Hansı ki, o xəyalda qalır və sonra o həmin şeyi canlandırır və yaxud da həmin şeylər, orada gördüyü qorxulu şeylər öz başına gələcəyini görüncə bu sədalar və yaxud da bu səylər, bu səslər və yaxud da bu hallara uşaq düşür.
Bu birinci səbəb idi. İkinci səbəb ailədə olan əmin amanlığın olmaması. Uşaqlar bundan çox təsirlənir. Məsələ, hər gün tutaq kişi gəlir, arvadını döyür. Hər gün gələk, evdə çığır, bağır olur. Hər gün boğuş, dalaş olur. Səs yüksətmələri olur. Və bu, bunu görən övladlar həddindən artıq çox vahiməyə, çox sıxıntıya düşürlər. Təbii ki, bunu sonra yuxuda bu şeylər onların 10 qat şişirdilməsi ilə görünə bilir və uşaqlarda həmən gərginliklər yuxuda baş verə bilir. Üçüncü səbəb həmçinin uşağın, məsələ, qorxulu bir an keçirməsi. Bəzən görürsən, ha, belə zarafat nə ilə qorxudurlar adamı və yaxud da uşağın elə bir an yaşaması ki, durur görür evdə heç kəs yoxdur, qorxu bir an yaşayır və yaxud da meşənin içində gedir, azır, qayda bilmir. Və yaxud da hər hansı bir avariya, maşın qəzası keçirmiş olur. Böyük bir, necə deyək də, qorxu yaşamış bir uşaq bu şeyi ola bilsin ki, illər boyu bəzən yuxuda qışqırmaq, səksənmək və yaxud da durub getmək, buna bənzər şeylər ola bilsin ki, həmən uşaqda davamlı olsun. Həmçinin qardaşlar bu şeyin səbəblərindən, hansı ki uşağın başına gələ bilər, bəd nəzər ola bilər. Bəd nəzər ola bilər. Bəd nəzər elə valideynin özündən də öz övladına dəyə bilər. Yəni, göz dəyə bilər. Elə düşünməməlidirlər ki, ancaq paxıl gözlər dəyir insana. Yox, insanın sevdiyindən də dəyə bilər. Ona görə mən qınayıram o valideynləri ki, dillərində maşallah, maşallahları, maşallah kəlməsi, təbarakallah kəlməsi yoxdur. Baxırsan, uşaq gözəl söz deyir, başlayırlar uşağı alqışlamağa, uşaq gözəl hərəkət edir alqışlamağa, uşaq məsələ tutar ki, qəşəng uşaqdır, gözə gələn uşaqdır, başlayırlar alqışlamağa, nə inşallah var, nə təbarakallah var, nə də buna bənzər söz demirlər. Deməli, belə olduğu halda öz valideyn, öz uşağını sözləyə bilər. Oxşayıb da konkret şəkildə. Uşağın, valideynin öz gözü dəyə bilər uşağına. Ona görə uşağından hər hansı bir şey xoşuna gəldisə, bəyəndinsə, diqqətini çəkdisə, hətta uşağın olmasın, olsun dostun, qardaşın, tanışların, fərqi yoxdur. Əgər bir şey baş verdisə, o dəqiqə, maşallah, tabarakallah, yəni Allah bərəkətli eləsin, bu duanı unutmayın. Ayrıq necə eləyə bilərik ki, bu bəd nəzərdirmi, bu bəd nəzər deyilmi? Bunu ondan ayrı da elə bilirik ki, əgər uşaqda bəd nəzər varsa, uşağın bədənində qırmızı səpkilər tökür. Uşağın dərisində, üz nahiyyəsində uşağın və həmçinin boyun nahiyyəsində, uşağın ayaqlarında, baldırında, yəni qırmızı pirişik kimi ucu olmayan ha. Pirişikdə bilirsiniz, irin kimi şey olur ucunda. Bəd nəzərdə olan səpintində ucunda sarı irin olmur. Sadəcə gidişik xəstəliyi, bilirsiniz, qaşanma xəstəliyi olan bir şeydir. Qırmızı-qırmızı belə səpki tökür uşaqda. Bu əlamətlərdəndir. Həmçinin əlamətlərdən uşaq hətta oyaq olarkən, bəd nəzərin əlamətlərindən, hətta uşaq oyaq-oyaq olarkən, yuxuda olmayarkən, dəhşət qeyri-adi şəkildə qorxu və durduğu yerdə səksənmə. Hətta oyaq olarkən, baxırsan ki, bir dənə belə eləsən, uşaq səksənir. Bu da əlamətlərdən ola bilər. Deməli, əsas bundan bilmək olur. Bir də adətən bəd nəzər olduysa uşaq zikr olunduğu zaman uşaqda ağlamaq, uşaqda titrəmək baş verir. Quran oxunduğu zaman, zikr elində zaman başlayır uşaq və yaxud da hətta böyük adam əsməyə başlayır. Hətta özündən də gedə bilər. Belə hallar da baş verir. Bunun müalicəsi necədir? Belə bir şey gördünüzsə necə müalicə etmək lazımdır? Təbii ki, Peyğəmbər sallallahu aleyhi ve sellem öz nəvələrini Həsən və Hüseyn radiyallahu anhuma hər ikisinə duanı oxuyardı. Uizukumə bi kəlimətilləhi təəmməti min kulli şeytanin və həmmə və min kulli aynin və ləmmə. Bu duanı oxuyardı Peyğəmbər sallallahu aleyhi ve sellem əlinə nəvələrinin başına qoyub. Və bu duanı bilmirsənsə, ən azından uşağın başına əlini qoy, Fələqnə surələrini oxu. Uşağı gündəlik rüquya elə və yaxud da uşağı bir ictimai yerə apardınsa, cəmaatın çox olduğu yerə və uşağa ya duanı, ya fələq nə surələrini oxu ki,
Allah Azze ve Celle bəd nəzərlərdən qorusun. Və eyni zamanda müalicədən uşaqda hiss olunanda ki, uşaqda hiss olunanda ki, bəd nəzərdir, göz dəymədir, su ovsunlayıb həmən uşağı günün temperaturunda, günün istisində qızdırılmış bir suyla sabun və şampon, buna bənzər şeylər istifadə etmədən həmin uşağı çimizdirmək lazımdır. Həmin uşağı nə etmək lazımdır, qardaşlar? Çimizdirmək lazımdır. Və ruhiyyə etmək olar, əlinin uşağın başına qoyub fələq nəs, ixlas surələrini oxumaq olar, ayət-əl kursunu oxumaq olar, Baqara surasının son iki ayasını oxumaq olar. Amma o biri tərəfdən yox, sehirlə deyilsə, göz dəyməklə deyilsə və s. kimi, o biri tərəfdən uşaq qorxursa, onun müalicəsi nədir? Onun müalicəsi uşaqları cizgi filmindən, uşaqları qorxulu cizgi filmindən, xüsusən kinolardan və eyni zamanda uşaqları vahimə törədəsi bir əhvallardan uzaq saxlamaq lazımdır. Uşaq məsələ tək başına evdə qalsın və yaxud da dağda, daşda azsın, içsin. Belə ehtimallardan uşağı qormaq lazımdır. Qısacası məsələ budur. Və sallallahu aleyhi və səlləm və barikə alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.